Salamlayıram hər birinizi, əziz izləyicilərim, İsveçin Trollhättan şəhərindən, həm yerlimiz Faiq ilə birgə çəkib sizə maraqlı parklardan birini göstərməyə çalışacağıq. Öncədən kanalıma abunə olmağı, videonu bəyənib paylaşmağı unutmayın. Təşəkkür edirəm. Nə qəşəkdir? Buranın hər yeri geçəkdir. Bunlar köç eləyir eləmi? Bunlar harası köç eləyir hə? Faiq, hələ bunların balaları da, o günlərin baxdım. Hə, burada balalarınlar. Ceyə gedəndə, o aeroporta gedəndə gəldim, gölün qırağında doluydu balalarıyla. Təzə balalar çıxmışdı. Bir de balaların büyüdüler ondan sonra. Bütün... Bak bütün şehirlerde hamısı... Deniz qırağı, belə çay qırağı şehirler hamısı eynib de. Baş işte. Yani... Görünüş cihetten eyni olur. Standart. Ha. Ne kadar bak. Ama güzel. Ha. Almanya'da da belə şehirler. Gitsen çok geçecek. Burada şehrin pek görüntüsü. Bu buraya gidiş ya, buraya bir göstersen ya. Bu harda da buraya gidiş. Aparatçı var. Ha, buraya gitmişim. Reşat'tan gitmişim. Ha, gemiler keçən yer. Hə, oranı mən çəkmişəm. Hə, oranı çəkmişəm. Mən yerləşdirəcəm internetə. Bax bu nədir? Bu o çoxdandan kəşf olub belə. Bu ağ nədir? Bax bu ağlar nədir bir keçək. O da qazdır. Burada indi bu çayın içində belə körpü var, keçirik o birisi. Gedirik adıya, adıya. Bak elə bu yaxşı deyil. Çayın çiğnən uzanır. Bu ada belə uzanır. Burada gəl qutarır bir də təzdəndən aynı. Bu da nətədir? Çimənlər var bir yayda. Burada yaxşı. Bir hə? Burada icada yox çimməyə. Yox. Amma özəl yerləri var. Bu adalar var, adalarla adaların arasını birləşdiriblər. Bax, gətirib altdan daş döküblər. Sonra da torpaq döküb ağac əkiblər. Amma uzun illərin söhbəti da. Ağaclar çoxdan, çoxdandır. Hə, Faiq? Ağaclar çoxdandır. Ne deyir, tuta bilən yoxsa yox? Tuta bilən yoxsa yox? İsveçlidir mi? Ben Sürsiyem vardım. Arak değil. Fələstinlidir. Hmm. İsveçlisi yoktu. Dedi haraldı ki Fələstinlidir. He. Fələstinlidir. Normalde kurtla tuturdu. İndi icazə var da ona orada tutmağa. Aslında pulludur. Pulludur? He. Ama belə indi ona ne yaşı seçir demirlər? Kontrol yok da. Kontrol olsa tut cezasını yazdı. Öyle mi? He. Günlüğü hashtag kurandı. Günlüğü hashtag kurandı. Ümumiyyətcə ölkənin hər tərəfində idi, yoxsa burada? Ümumiyyətlə hər yerdə bilər. Hər yerdə qurulur. Bir dənizdən başqa çaylar, göllər hamısı qurulur. 8 avroda 14-15 manat ödəyirsən günə. Amma belə bir şey. Hara ödəyirsən? Bax onlayn ödəyirsən onu. Onlayn da almaq olur. Malzeme satan dükanlar var. Bunlar da orada da icazə almaq olur. Hə. Amma balıq, balıqçı dükanlar. Hə. Satırlar onlar. Amma belə bir şey var da. Günü 8 kron, 8 euro. Bir haftalığı 120 kronu, yani 12 euro, 12 dolar. İlliyi 350 kron. 350 kronu da ne kadar tutar? O da ters. O da şey vardı, hansı bir məhdudiyyatı vardı bir yere kadar. Yok, onun limiti yoktu. Burada çünkü çıkan balıklar sadece... Balacadır. Çay balığı da tutsun. Bahalı balık değil de çay balığıdır. Misal... Nesi de neyse tutabilir? Hə, limiti yoktu. Ben soruşmuşum.
Burada bir standartların demesiniz ensinim ya. Plat vardı, şık adı. O kadar neydi? Alay adına çıktı. Dedin. Leş. Leş. O gün dedin leş. Ha. Ondan sonra ok yoktu. İstediği gibi tutabilir. Ama pulunu ödemezdi. Biz bayağı o yoldan gelende buranı gördüm. Neyse de evet keçirem buradan. Yerim buralar maraqlı yerdi. Gerek buranı da gezek. Belki bu yerlere hey bir de gelmedim. İsveç salamat kal. Gör ev orada tikilir. Deyirəm ki, yaxınlaş çəkirəm ki, gör evi harada gəlib tikib. Evi görsədirsən. O indi tikilişdə öyle, o dədəsindən, babasından qaldı. Ha, o çöynə. Çöynə. Ya baxın bax belə mini golf, golf meydançalarda. Belə deyək də meydança deyəndə yəni mini golf uşaqlar üçün, böyüklər üçün əyləncə yeridir. Bir sözlə İstirahat için her şey var. Baştan başa da hamı gezir. Pazardı, hava. Bugün pazar olduğu için böyle yerlerde adam azdı. Hamı şehirden qıraqlara gelip istirahata karavanlarla. Ne kadar uzanır ya bu suyun içiyle böyle böyle. Bu da bir tane de çörp. Çörp yollar kurtarmış. Bak bir çörp açılır. Ha, bu yukarı kalkır. Bu kalkır yukarı. Ha, açılır, bir açılır, bu yukarı kalkır. Bir taraflı olarak kalkır ha. He? Bir taraflı kalkır da. Bir taraftan kalkar yoksa ortadan kalkar. Yok ikisi de böyle bir direk kalkar. Ooo ha böyle. Ha böyle lift gibi yukarı kalkar. Ha. Ha. 10 metre, 20 metre, 27 metre ya. Normal ölçü 2 metre, 3 metredi. Sonra de bak ölçüler yazılır. Bak 10 metre, 20 metre, 27 metre kadar kalkabilir. Maraqlıdır görmemiştim. Gəzməklə qutarası deyil onsuz da. Buradan dəmir yolda keçirik körpün üstündən. Dedim belə maraqlı anı da çəkək. İndi bu... Nə qədər qalxacaq? O gəmiyə görə qalxacaq. Az qalxar, hə, biraz az qalxar. Deyirəm, qaçsın. Oradan gəlir, oradan gəlir. Hə, o birisindən gəlir. Hani yəni? Deyil, oradan gəlir. Hani, orada duran keçəcək, hə. Bundan sonra orta şəhərə qalxacaq. Bax, şəhərin yanındakı. Şəhərin üstündə şəhər. Nə, deyirəm, elə bilirsən ki, sadə bir şeydir də, yəni. Gör, nə qədər o motorlar güclüdür. Redik durdu da. Maşındakı arka masalar. Aradasa kalktı 10 metre. Hadi ne 10 metreden yüksekte değil, parası. Ha, geminin yeri kendine göre de ne? Dorağazı hündürdü. Bir arkada kalıp stolbanın arkasında görsen mi? Hagi. Gördüm, cavan ailediler. 3 tane uşaqlar var. Özdeki Allah sağlasın. Boy sırası ilə. Aralarında bir yaş fərqi. Ha, kardeş 27 metre neye kaldırır bunu? Full kaldırırdı. Full mu kaldı? Gör ardan kaldı. Adamlar duran yerde. 27 metre neye kalmış? Salam verdim buna.
İki dənə idi. İşte nədir nədir bir tane balaca gəmi keçirik. Lötkə. Sıra ne kadar pul verdi oradan geçmeye? İlla ki pul ödüyordu ama ne bileyim. Nahar bu. Gel alet. Ha bu bizim bizim kalçalara oxşuyur bu cəvələrə. Həqi. Bir də bizə ki Azərbaycan cəvəsi. Şəkilləməsi. Təbriz, Təbriz. Cəmaat istirahat. Bir də ayağımı çıxardım bu suya sallayım. Deyirəm hayır, oradan bura gəlmişəm. Ayaklarımı saldım suya. Sağ sağ, biraz serinlesin. Deyim ben de bu İsveç'te çınmışam da, yani ayağım yalandan deyirəm çınmışam. Sağ sağ, bak ki soyuqdu, isti. Oya, kız ne ter çınmırdı be orada. Sen deysen ben de girim çınım. Sen canım, titiğe gidi. Titiğe gidi. Bak onu takmıyor. Bak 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 bak. Onu takmıyorsan bak. Ben işte fikir edeyim ki abi. He, söz değil. Heyvanların hakkını koruyayım bak. Bak, onu takmıyor. Deyir ki, onu, onu takmak olmaz. Onu taksa... Görsen, el arabasındadır ama onu gezdirir. Onu taksa demek onu məcbur eləmiş olur. Yani heyvan döndüse bir yerə, onu gözlüyor. Ha, tələsdə də, onu gözlüyor ki... Ha, heyvan öz gələndə bu da devam edəcək. Heyvan öz gəlsə onda. Ha, fikir verə. Çim. Ha, nə çim? Ay, yavrum, məsul. Kızlar ne der çimirdi bayağı orada? Ha, kız Allah bırak, pivadan tam bura. Ya uşağıydı o, içi... İç yapmaz. Bir o içenmez bir zaman. Bana basam zaman. Örüm, örüm, örüm. Örüm, örüm. Aa, orada hile geldi. Görüm yaşıl var. Nereye deyin ama bir ev öldü belki de. Yok, çöl ördeydi. Bir yer çekti bir dişi. Aa, ne yaptı da. Ooo, ay. Tatlı soğuk. Kuz kimi diyor, ben abi vurdum da. Elimizde bir şey olsa verirdik, yerdi. Gelirdi o ciğer içinde.